Jurnalist Cəmil Məmmədliyə cinayət işi açılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin, Quba regional qrupunun baş inspektoru, polis baş leytenantı Xəyal Talıbov məlumat verib. Məmmədli Cəmil Qiyasoğlu 15 dekabr 2022-ci ildə rayon sakini Ağabalayevlə münaqişə zamanı onun ünvanına nalayiq ifadələr işlədərək vətəndaşlar üzərində zor tətbiq etmək hədəsi ilə cəmiyyətə açıqca hörmətsizlik ifadə edən hərəkətlər edərək ona əl və ayaqla xəsarətlər yetirib. Onun anasının bədən nahiyəsinə zərbə endirməklə xuliqanlıq əməli törətməsinə əsaslı şübhələr müəyyən edilib. Cəmil Məmmədli barəsində Cinayət Məcəlləsinin 221.1 xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə istintaq hərəkətləri aparılıb. O, saxlanılmayıb, deyə Xəyal Talıbov bildirib.